Göygöl rayonunda ağır qətl hadisəsi qeydə alınıb. Hadisə rayonun Nadel kəndində qeydə alınıb. Ata 1950-ci il təvəllüdlü Bayramov Yaşar Qəmbəroğlu övladı 1978-ci il təvəllüdlü Mahir Bayramovu qətl etdirib. İlkin məlumata görə ata ilə oğul arasında uzun müddət ev problemi olub. Hadisədə 41 yaşlı oğlun mübahisəyə səbəb olan evi yandırmasından sonra baş verib. Belə ki, övladın bu əməlinə əsəbləşən ata onu ov tüfəngi ilə qətl etdirib. Qətli törədən Yaşar Bayramov saxlanılıb, faktla bağlı Göygöl rayon prokurorluğunda araşdırma aparılır.